Hüseyin, ey ruhi ba iman, selam olsun sana. Hüseyin, ey ruhi ba iman, selam olsun sana. Köyne-i pirahene Kur'an, selam olsun sana. Sefeşke düzülenler, sana kurban yaralı. El yelden üzülenler, sana kurban yaralı. Təsliyyət deyirəm hər bir üzə, Əmir-əl-Müminin dudumanımın sevənsiz, mümin qardaşlara və müminə bacılara, Allah Rəsulunun balasının şəhadətin, bu kərz elədim Allah Rəsulunun balasının, bu söz Əmir-əl-Müminin sözüdür, bu ki Həsəni və Hüseyni Peyğəmbərin balası bilməliyik, Əmir-əl-Müminin sözüdür. Cəməl döyüşüydü Bəsrədə, Əmir-əl-Müminin oğlu Məhəmməd-i Hənəfiyyəni çağırdı. Məhəmməd-i Hənəfiyyə öz qılıncın və öz nizəsini verdi və ona hücum əmri verdi. Məhəmməd-i Hənəfiyyə irəlilədi, amma Bənu Zəbbə tayfası bunun qabağını aldılar. Onda ki, istəyirdi geçsin o dəvəni peyləsin və müharibəyə xitam versin. Bənu Zəbbə bunun qabağını alıb, Məhəmməd-i Hənəfiyyəni geriyə qayıtmaqlığa məcbur elədilər. Məhəmməd Hənəfiyyə gəldi ki, arxaya çəkildi, geri çəkildi. Uğursuz bir hücumdan sonra İmam Həsəni Müctəba onun əlindən Əli əleyhissalamın qılıncını və nizəsini aldı, İmam Həsən hücuma keçdi. İmam Həsən ki, hücuma keçdi, Bənu Zəbbəni darmadağın elədi və dəvəni də peylədi, qayıtdı. Qayıdanda Əmir-əl-Müminin ki, şən baxışlarla İmam Həsəni qarşılayırdı. Məhəmmədi Hənəfiyyə ki, bir neçə dəqiq ondan öncə müharibədən geriləmiş olmuşdu, qızardı, xəcalət çəkdi, sıxıldı. Əmir-əl-Müminin ki, gördü Məhəmməd Hənəfiyyə qızardı, narahat oldu. Üzün tutdu ona, dedi, La təənnəf, fəinnəhu bunun nəbi və əntə ibn Əli, dedi Məhəmmədi Hənəfiyyə. Nigaran olma, bu ki sən müvəffəq olmadın, gerilədin, Həsən getdi qələbə çaldı, sən nigaran olma buna, utanma, xəcalət çəkmə. Ol, bizim onlarla fərqimiz var. Fənnəhün bunun nəbi, o Peyğəmbərin oğludur və əntə ibn Əli, sən Əlinin oğlusan, o Peyğəmbərin balası. İmam Hüseyn ağa Peyğəmbərin balasıdır Əmir-əl-Müminin nəzərində. Bugün o həzrətin, şəhadətin Əli ibn Əbi Talibin mühiblərinə və şiyələrinə təsliyyət ərz edir. Şair deyir, xeymi mahi mühərrəm zədə şud dərdil mə, baz namı tu şud zinət hər məhvil mə, Hüseyn ibn Əli. Sənin matəm xeymün daha bir dəfə qəlbimizdə quruldu. Yenə hər bir yerimizin zinəti yaraşığı yenə sənin adındır. Yenə sənin sözündür, sənin namındır, zikründür, müsibətlərindir, qəmindir. İmam Hüseyn ağanın məhərrəmi daha bir dəfə daxil olur.